16 iyun Moskvada Azərbaycanlı boksçu Elnur Süleymanov Hardcore Promotion'da yumruq döyüşlərində Rusiyalı İlya Topçinlə qarşılaşdı. İlk saniyələrdən Topçin pressing yaradaraq rəqibin üstünə açıq getdi. Elnur bir neçə dəfə əş hücumda sağ hukla qarşılayaraq Topçin sifətini dağıdır. Hətta raundun sonunda Jablon knockdown'a salır, amma Rusiyalı durur və raundun sonuna kimi başa vurur. Fasilədə referi döyüş saxlayır və Elnur Süleymanov birinci raundda texniki nokautla qələbə qazanır.